Ötən günlərdə apardığı Zaur Baxşəliyev bizimlə sən proqramında iki gəncin toyun edib. Big Az xəbər verir ki, verilişə gələn qonaqlar kütləyə hədiyyələr gətirib. Proqrama dəvət alan müğənni Zeynəb Həsəni isə ənnamının avtomobildə olduğunu söyləyib. Zaur isə bəlkə boynundakını verəsən deyə ifaçının boyunbağısını gəlinə verməyini təklif edib. Zeynəb isə onun bu təklifini geri çevirməyib. Ancaq sosial şəbəkədə yayılan bu kadrlar bir mənalı qarşılanmayıb. İzləyicilər Zauru qınayaraq onun zorla boyunbağını aldığını bildiriblər. Bəlkə kiminsə yadigarıdır. Zaur düzgün etmədi. Özgə payından özünə dost qazanır. Bəlkə özünün deyildi kimi rəylər yazıblar.